Mustafa təqdim edir. Allah rəhmət eləsin. Kərbəla abi bara. Ruhuna salavat zikr edək. Allahumma salli ala Muhammed. Kərbəla abi barın dəfnində bu diyarınız yine oturasan yerə düşməz. Orada ağlamaqlar hələ yaxınlarından başqa kənar. Ruhunun bir tərəfi. Məsəlçün gör 8 gündür rəhmətə gedib eşidirsə hələ yaxınlar. Hələ Instagramda o pışıda məsəlçün YouTube-udur. Ancaq sosial şəbəkələrdə ancaq vüqardır. Necə Polad Həşimovdan əlçin idi? Hala baxırdın ancaq ondan danışırdı. Onun şəkilləri rəhmətli vüqar rəhmətə getdi. O qədərdən tasula ələdi. Yəni bu bizə onu Allah verir o izzəti ona. İmindi bu qədər şəhidlər öldü, bu qədər adam yığılmadı. Niyə imindi Polad Həşimova görə bu qədər millət yığıldı? General olduğuna görə yığılmadı. Çünki o həyatda elə bir insan olub ki, şəhidlik ona yaraşır. Söhbət olur. 20 yanvarda məsəl üçün kimsə deyən bir sigara çəkib balkonda güllə gəldi və ona o da şəhid sayılır. O da şəhid axı. Allahın lütfüdür. Amma şəhidliyin məqamı var axı. Bir görməlidir adam yığıldı bu şəhidçi. Şəhidlərin mərtəbələri var. Aysun, general. Arxa cəbhədə şəhid olanlar. Axı həyatda bir elə bir adam olur ki. Bu həyatda elə bir adam olur. Çox mərifət, əxlaq sahibi. Dəhşət. Bütün onun əsgərləri, onu tanıyanlar hamısı. Deyirsən, bunun pastaşı. Oxmazın qardaşı deyil, ona bir dənə gözəl insan olur. Ona da şey deyil. Dövlətin maşınından istifadə eləmək ki, metronla gedib gəlmək. General deyək ki. Ev bağışlayırlar ona. Kvartrat qalırmış. Hansı şəhid ayıq. Yəni, bunu Allah izzət verir də. Yəni, qurban olun. Çünki Vüqar sənətə gəldiyi gündən də qabaq ələ. O evdə biz gedirdik, biz əlsə deyil, yələ gedir, otur bir yanda arası meyxana deyirik. Deyirdik, falan. Oxumamışam, ona işlərim var, evdə bir tane kitabın yanı çıxalım, ona da yıqdan sonra gülüyor. Belə uşaqda o ömür boyu değişmə meyxananın içində biliyoruz ki, bir dənə də olsa o dini qüvvətini deyir. Məsələ, Əhl-i Beytdən deyir. Aşıq idi. İmam Hüseyin aşıq idi. Əhl-i Beyt şair idi, İmam Hüseyin aşıq idi. Bəli, çox, çox. Mərifət, əxlaq. O həyası apardı bu dünyada onu. Ümumiyyətlə, Allah bir şey qorumaqsın, bir şey ona vəsilə edir, onu qorusun. Qızdır, Allahın nəyisə Allah qorudursa, o qorunan da şərəfli bir şey olmalıdır ki, Allah onu qorudur. Onu qoruyan da şərəfli olmalıdır ki, onu qoruyur. Qızdır, qorunan da izzətli olmalıdır, qoruyan da. Məsələn, bu günləri heç kim əzadarlıq edə bilmir məhsildə, restoranda, palatkada, orada, burada. Tam 5 nəfər, 3 nəfər yığılır, evində əzadarlıq edir. Qorxa-qorxa. Allah bu məhərrəm günü, aşuranı, tasuanı qorumaqsın. Allah elə bil dünyaya dedi ki, mən bir şərəfli insan apararam, bir şərəfli məclisi qoruyasın. Demək, şükür Allaha ki, Kərbəla Vüqar o şərəfli insanlardan olub ki, xoş onu alına. Allah bizə də elə ölüm qismət eləsin. Allah onu dünyadan aparmaqla elə bir dünyaya dedi ki, mən bir şərəfli Əhl-i Beyt şairinə apararam, İmam Hüseynin məclisini quraram onun qəbrinin üstündə. Bəli, bəli. Sağ ol, əyəcək, düpbədüz. Düpbədüz. Allah rəhmət eləsin. Düpbədüz. Allah onu İmam Hüseynindən o dünyada dair salmasın. Ruhunun səlavat zikri eləyək. Allahümmə əsəli ələ Muhammed, əli Muhammed. Mən sənə deyim, adam inanmır. Kərbəla Vüqarın ölümünə adam inanmır. Mən hərdən oturub fikirləşirəm ki, hə, yox, bu bir başqa bir. Bir Allah şahiddir ki, Nəsimi, mən eşidəndə ağladım. Bərk ağladım özə. Hətta mən ağlaya-ağlaya deyirəm ki, Ataş TV-yə gələcəkdir. Ha, gəlmə də, qardaşım, istəmirəm. İncimişəm səndə, amma dəyi istəmirəm. Gəlmə qinə. Təki yaşa. Təki sən yaşa. Çünki biz heç ağlımıza... Ay, nə bilmə, ay, valla. Hamını kövrətdir, hamını Allah. Ona deyirəm ki, tanımlı adamlar var, Allah haqqı deyir. Ona atdı şey mi bu həyatda? Meyxanaya baxan adamdır. Meyxana çevirir, indi bu qara görə. Ay, yox, bu qar nə qədər fan ordusu var idi, hələbələ ordu da öyrək. Bir insanın fanat ordusu varsa, bu hələbələdən olmur. Boş-boşuna fanat ordu yaranmır. Quran haqqı, yox, indi təmizi də bu. Allah rəhmət eləsin, cəmi ölən meyxana deyənlərə qalanlar can sağlar. Amin, amin. Meyxana tarixində, meyxana tarixində, bunda hamı təsdiqlərdə, heç bir meyxana tarixində, yəni
Vüqarın ölümü kimi, yani belə yandırmayıb. Heç kim beləsini yandırmayıb ki, yani bu cür... Bu dərəcədə təsirlidir. Təsir, çox təsirlidir. Həm də tez oldu da. Kamran, aydın yoxdur bizim sahəni. Gecə ilə mahnı yazdı onun üçün. Dəfn elədik, gəldik mahnı yazdı. Üçünü öncə mən paylaşdım efirdə. Cəlil də qəşəng şey yazdı. Çox gözəl. Sağ olsun. Pərviz Arif. Pərviz Arif də yazdı. Yəni bu adam, nə bilmə, çox adamı yani necə məvz elədi. O da İmam Hüseyin aşıq idi. Sözün əsli mənası. Həci. Məsələn, indi də bax elə Kərbəla duvarının söhbətini edirik. Elhamdülillah, Allah ona rəhmət eləsin. Amin. Amin. Əhl-i Beyt şairini Allah Teala Tasuva günündə, Azərbaycanda Tasuva günü ilk Mərsiyə xanlıq gedə, rozə deyilə, novha oxuna, orada yüzlərlə, minlərlə adam sinə döyə. Təsəvvür, Allah Teala qüdrətini zahir elədi orada. Qüdrətini Allah zahir elədi ki, bu İmam Hüseynin məclisi diyanmayacaq. Elən İmam Hüseynin məddahının dəfnində başladı. Orada və bir də araşdırsaq, mən özündən anlayan elmimiz o qədər çatmaz. Nə qədər oradan hikmət tapmaq olar. Mən bir daha hikmət tapmışam da. Nə qədər hikmət tapmaq. Mən bir daha hikmət tapmışam da, ataş. Nə? Deməli, fikir ver, Tasuva gecəsi rəhmətə getdi də, o qədər insan yığıldı. Gör, bir daha da mən nə tapmışam. Mən çox adam fikir vermir. Vüqarın neçə yaş oldu? 32 yaşı tamam oldu. 33-dən 4 gün yaşadı da, deyir ki, cənnət cavanlarının yaşı deyirlər 33-dür. Bəli. Əhsən, Kərbəla, əhsən. Onun 33... Sağ ol, əhsən. Kamran, sən bir dənə onu xırdala. Elə bir ki, 32 yaşı tamam oldu da onun. Hə. Tamam olsa demək 32 il yaşadı bu adam. Bəli. Bağladıq, qoyduq 32 yaşı. 32 yaşı 4 gün yaşadı. 4 gün yaşadı 32 yaşı. 32 yaşını 4 gün yaşadı. Bəli. Alma, pardon, Tasova gedəsi 33 yaşında da, 33 yaşamağa başlayıb. O da deyilə cənnət cavanlarının yaşı 33 yaşı. Gör Allah Teala, bunlar hamısı hikmət ya, həyatda təsadüf etmə yoxdur. Düzdür. Bunlar hamısı hikmətdir. Peyğəmbər də dünyasını dəyişəndə əlinin 33 yaşı var idi. Bilmiyorum, burada neçin nesil var? 63 yaşında. Onlar da. Sana. Hə, o təsadüfləri, məsələn, fərq eləyəndə, doğrudan da, məsələn, bəlkə də araşdırandı, məsələn, çox şeyləri adam tapar. Amma əsası odur ki, qardaş, Tasuva günü, düz deyəndir, Tasuva günü çox adam ölə bilər. O demək deyir ki, o oldu. Amma Vüqarda oldu. Nəticədir. Mən, Allah var, həqiqəti Allah bilir. Amma biz 95% deyirik ki, qardaş, hələ odur. Bak, neçə nəfər meyxanadan ölürlər? Bir 15 nəfər gediblər bizim yaşadığımız dövrdə. Bəli. Allah rəhmət eləsin. Hələ indiyə qədər, məsələn, kim rəhmətə gedibsə, hamımız, burada oturanlar içi qarışıq, hamı. Bir dənə paylaşmışıq ki, qardaş, filan kəs rəhmətə getdi. Allah rəhmət eləsin. Bəli. 8 gündür Vüqar rəhmətə gedib, 8 gündür bütün meyxana əhli, bütün xiridarlar hər gün Vüqar haqqında nəsə paylaşır. Bəli. Kir ver, demək görür. Bu insanlıqda bizə nəzər deyil. Çünki Vüqarın heç bir meyxanəyənlə intriqası olmayıb. Və küsürlüyü, intriqası olmayıb. Yəni, bizə nəzər deyil, qarşı. Hamının mehriban ünsiyyət saxlayıb. Düzdür. Yəni, bizim, məsələn, aramızda ən çox, məsələn, şeylə, Vüqarla ataşeylə olan, məsələn, Hədzabovu tez-tez görüşürdü, onlar bir yer otururlar. Məsələn, Vüqarın bilən xasiyyəti var idi Kəbrəyinin ki, toya gəldi, toyda meyxananı dedi qardaş. Bu adam gedir dişinin dalıcanda. Anca. Hə, ya bu getsin, məsələn, otursun meyxana deyəndən, harada, sarda, bunda elə şey yox idi. Olsa da az-az olur. Hə, az-az, restoranlarda. Bu gedir, ya bu, məsələn, çeyləyən dövdür. Biz, məsələn, necə olmuşuq həmcə? Toya getdik, toydan çıxdıq, Reymur Nəsirdən yiyək. Gedib, nə olub, çıxmışıq, gedib, daha çay içək. Orada, burada biraz 2-3 saat oturur, toyda sonra. Amma bu insan da elə olur. Biz bu yaxında, Kəbir Ali Çövbəsində, İnstagram səhifəsində bir şey paylaşmışdılar Vüqar haqqında. Bir Vüqar Əhl-i Beytə bağlı insan idi. Şairliklə insanlıq üst-üstə düşməlidir. Adətən şair var ki, şairdir, yaxşı sənətkardır, amma insanlığa baxanda insanlıq biraz odur. Amma Kərbəla Ali Vüqarda həm insanlıq idi, həm şairlik idi. Bir kimsə deyir, mənim qardaşımı öldürsə, gəlib desə ki, səni an verirəm xanım Zəhraya mənə bağışla. Bir gözümü yumadan insanı bağışlayaq.
Yani bu, ha, bu yaxında baxdım insanlara. O qədər əhli beytə bağlı insan olur. Həcədən eşitmişəm. Hə, o qədər İmam Hüseyn aşıq olur. Hacı Sağoğlu'nun toyunda, qardaş, olmuşuq da hamımız. Kərbəla, yuva, sağdışı. Sağdış idi, sağdış. Şey, talih okuyurdu. Böyle orada da oradaydı. Bakınan duyduk da. Şey, sağda. Kardeş, dikkatle de kulağısın. Pul da verdi. Ben de böyle perdim. Hayat günler ödüldüğümü diyesen sana verir ki biz verir. Böyle gören çoktan olsun hani. Yani bilmezsin hani. Yani bu neyin tezahürüdür muhabbetini, isteğini, düzdeyini öz aramızda. Özünün məxsus istedadı var idi. Mən deyərdim ki, yəni vüqar kimi, vüqar kimi. Ha, istedad deyilər, istedad başqa şeydir. Çox sonra eyni bilirlər. Savad başqa, savadla istedad eyni bilirlər. İstedad başqa şeydir, savad başqa şeydir. Yəni vüqarı mən deyərdim ki, meyxana aləmində savadlı meyxana deyənidir və savadını, savadını gözəl şəkildə, gözəl şəkildə cəmaata təqdim eləyə bilərdi. Təqdim eləyə bilərdi. Mən vüqarda o hər meyxanada olur, bədaətən deyirsən deyənə boş sözlər olur arada. Amma mən vüqarda o boş sözləri rətqi görmüşəm. Hələ o sənətkarlığı oldu da. Bu adam həmişə dolu fikirlər deyib. Birinci misradan, başladığı misradan, həmən misranın fikrinin ağına da bağlayıb. Yəni, məsəl üçün, məsəl üçün, o gələr. O bir də kupleti var, yayılıb internetdə. Deyir ki, İnsana öyrənən heç təsir eləmir, deyir, heç təsir öləndən sonra. Başlığın günü də başlayır. Bir çaqqalların da atı oynayar şir öləndən sonra. Əvvəldən ondan danışır, deyir, şair öləndən sonra. Deyir, dəyər vermir, deyir, şair öləndən sonra. Dəyər verir, şey eləmir. Qiymət qazanır şair öləndən sonra. Ha, şair öləndən sonra. Yəni, sağlığında dəyər verir, bir deyir, vüqar getdi, gəlmədi. Yəni, o sözdə çəki var ha, adamın Allahı var, yəni düzgünlüyünə gələk düzgün danışasın ki, hər bir günün öz ətri var, söhbət ondan gedmir. Adam var ki, məsəlisin, dəyişmədə gözəl şairdir, adam var, məsəlisin, kupleti 4-5 nəfərin içində deyəndə fikirlər gözəldir. Mən qınamıram o fikir meyxana deyənlərinin dəyişmədə zəif deməyini, o qınamıram, çünki orada vaxt yoxdur. Yəni, sözü qurmağa vaxt yoxdur deyənə, ola bilər orada boş sözlər olar. Bəli. Amma bu qarşı o qədər profesionallaşmışdı ki, tapbatarab dəyişmədi də, boş söz yoxdur. Boş söz çıxartmırdı, retka aralarda olurdu. Amma çox gözəl şair idi, çox gözəl, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ümumiyyətlə, mən səhədim son dövrdə, Allah rəhmət eləsin. Məşəd baba, Məşəd baba, Aydın bu qarşı, böyük itkidir. Bu üç nəfərin mən deyərdim, meyxananın 80%-ni apardı. Apardı. 20% qalıb o meyxanada. Allah, məsəl üçün, indi bu dəqiqə adamın Allahı var. Haqqı gərək deyəsə, bu günləri meyxananın bir az qalmağının səbəbkarı Rəşad deyir. Bəli. Ondan gələk haqqı desin. Rəşaddır da. Bu dəqiqə, mam, sən hamı indi ölən ölüb, qalan qalıb, gedən gedib, sən necə? Rəşad oyun deyir ki, Camran, kiminlə deyəcəm meyxana? Aysa, düz deyir, bir ata deyir, kiminlə deyəcəm meyxana mən? Fikir vermirdim, çox toylarda ən çox əsas da dəyişmələr onların idi. Kəbləy, dur deyə. Bir-birlərinə yaraşırdılar. Bir danışın kəbləy, kəbləy. Ay, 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 ay. Hələ o Lənkəran toyu var, dəstəyi var. Təsbəyi var, nə bilim, dəhşət, ola o nədir ola, qırğın deyə. Bilsən nədir, elə bir ki, iki nəfər qoyur da bir-birinə. Tam da istəyir. Hər. Allah bəzən. O cümləyə baxıram, cür nə deyir? Bir dənə qafiyə verir, mənə çıxda eməkdən soyu ürəyim qanaqlayır. Baxın, su qafiyyə. Vüqar orada çox yaxşı bir dənə cinasla söz işlədir. Deyir, həyatın mənzərəsini gör necə xəlq etdi quda. Qapısın pəncərəsini gör necə xəlq etdi quda. Heyvanların hərəsini gör necə xəlq etdi quda. İlanın naxışda yırtıs bağasını çanağlayır. Cinasdır. Cinasdır. Cinasdır da hərim. Sənə sözün olmasın, başlanğızına gör, axırına qədər gör necə nöqtəsini qoyur. Yox, həm elə də qoşdu, o sənətkar oldu bu iddə. Yəni, əhl-i beyt şairi kimi dini meyxanada, savadlı meyxanada, bunlar özünə məxsus idi, bunlar bəyənəz şair idi. Dəyişmədə də bugünkü gündə Rəşaddır. Bəli. Anılmaz faktı dayanmaq.
Kimsə dansa. Yo, yo, dalamaz. Sən necədir qapı? Ha, bir haqqı gələk deyəsən. Bəli. Məsələn, adam var ki, O mənə yaşada bilsən nə deyirəm? Deyirəm, səni qorumaq lazımdır. Reyd, vallahi billahi. Yox, o da öz-özün qoruyacaq. Ən gözəlini atak. Amma elə ən gözəl nədirsə bu, elədir. Allah onu da öz tutduğu işində kömək olsun. Ədisan Vuhi meyxanadan pulun axan vaxtında, yağış kimi yağan vaxtında tövbə elədi. Çəkildi qırağa, atdı meyxanadan ki, Allah onu da öz işində Meyxana arada... Yo, oyunları xısa olsun, xahiş elədim, iki kuplet dedi mənə üçün. Ataş TV-yə dedi oyunları, iki kuplet. Deyir ki, Kamra, deyir sənin, salımız onu zibilə məni. Deyirəm, niyə? Deyir, o hamı zəngə, gəlcə, deyirsən də, Ataş TV dedi mizə. Dava, gəl, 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 dinlə. Kərbəl abi, dini toylağa gəldi, oyunla kərbəl abi. Dedi. Hə, sən qıdar onu görmədi. Yo, yo, hiç ben paylaştım. Sinyadan şey etmadan hiç kalktım. Zor değil mi? Sen veririm sen. Sabuya attı. Sabuya da ben... Bismillahirrahmanirrahim. Geldi yemeğler. Alıştığın aziz üstü. Buyur, buyur. İmumiyyətlə yaxşı sənətkar olmalıdır. İmanlı insan olmalıdır. Təqvalı insan olmalıdır. Nə bilim, şərəfli insan olmalıdır. Şəxsiyyət olmalıdır. Nə bilim, Allahı razı salasan əməllərindən, yaşayışından, yazdıqlarından, dediklərindən, oxuduqlarından, əhl-i beyti razı salasan. Yəni, bu proseslərin hamısı Allaha bir lütf edir. Allah bunu insana lütf eləməsə, bu qeyri-mümkün olan bir şeydir. Bəli. İstəyəsən, yaxşı insan olasan, yəni, məsəl üçün, səxabət əhli olasan, imanlı olasan, təqvalı olasan, yaxşı şair olasan, yaxşı oğlan olasan, Allah lütf eləməsə, ya, özünü dağıtsan da mümkün deyil. Bəli. İnsan var, milyonu var, bir maddi, məsələn, səxavət eləyə bilmir. Niyə? Allah lütf eləmir ona. Bəli. Yəni, xoşbuqarına alınır ki, Allah ona bunların hamını lütf eləmişdir. Bəli, bəli. Bəli. Həyat yaşayıb ki, hansı gündə dünyadan köçüb, hər yerdə ondan danışırlar, necə oğlan olmağından, necə sənətkar olmağından, yəni, Allah hamıya lütf eləsin, kaş ki, bizə də. Məsəlçün, mən onun sənətkarlığı ilk kənara, məsəlçün, mənim üçün şəxsən, onun şəxsiyyəti, kişiliyi, oğlanlığı, Allaha əhl-i beytə yaxınlığı, yaşayışı, düzgünlüyü mənim üçün nimunə idi. Mən görürdüm, zövq aparırdım ki, kaş elə Allah hamımıza belə bir dost, belə bir qardaş qismət eləsin. Məsəlçün, bu günləri abır həyatdan söhbət gedəndə ancaq Adamın gözünün qabağında qız qadın zamlanır ki, abırlay alı qız olar da, yox, belə deyirlər, düzdür. Amma məsəl üçün Kərbəlayı Vüqarda qız qadın abır həyası var idi. Allah bilmək, bugün bu onun göstəricisidir ki, bugün evlərdə analar, bacılar, hamı nəsəyimə, bir ana ağlı, ki, mən onu görməmişəm, evləm oğlum ölüm. Bir bacı gözləm, deyir ki, mən son tanımırdım, məsəl üçün, evləm qardaşım dünyadan köçüb, özümdən asılıyor, düzdür. Gör, bu necə həyalı insan olub ki, Allah onun ana-bacısı da qəlbinə o məhətlətləsə. Əhl-i beytin, az deyil, qardaşım. Allah, Allah, Allah. Hələ şəxsi bir nəfərin haqqında söhbət bu qədə gedir. Allah gəni gəni rəhmət eləsin. Allah onun ana-bacısı da qəlbinə. Var, var, qaşıq var. Mən bir də onu biləm ki, Allah o dünyasını versin, o Allah rəhmət eləsin. Salavat işin. Allahümə səllə ələ Məhəmməd və aləsin. Bismillah eləyək, biz də çəkilişimizi saxlayaq. Hə, aydın. Biz burada otururuq, hə. Allah əcir versin, razım. Allah İmam Ehsanovu qəbul eləsin. Allah kömək olsun. Var ol, var ol, var ol. Allah qəbul eləsin. Allah qəbul eləsin.